Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bu həftə yenə də Kanal 13-ün efirində sizinlə görüşə gəlmişəm. Bugün yenə də sizin üçün, eləcə də ölkəmiz üçün önəmli olan ictimai, siyasi məsələlərə mənim baxış bucağımdan baxıb müzakirə edəcəyik. Hörmətli izləyicilər, hər həftə mənim verilişlərim barədə xəbərdar olmanız üçün Kanal 13-ə abunə olun. Və verilişlərin daha çox insana çatması üçün verilişləri bəyənin. Eləcə də şərh bölməsində öz fikirlərinizi yazın. Çünki sizin yazdığınız bütün şərhlər bizim tərəfimizdən oxunur və qiymətləndirilir. Çıxışıma başlamışdan qabaq, mövzuya başlamışdan əvvəl istəyirdim şərhlər barəsində danışım. Mənim haqqımda yazılan şərhlərin demək olar ki, 99%-u məni dəstəkləyir, mənimlə həmfikir olur, mənimlə həmrəy olur. Bir faizəmdə aşağı hissə var ki, o adamların adlarını çəkmirəm, yəni öz savadsızlıqlarını mı deyim, mütaliəsiz mütaliəslərimi deyim, kitab oxumaqlarımı deyim, bilmirəm, nəyə görəsə, savadsızlıq nümayiş etdirirlər. Məsələn, biri mənə yazıb ki, Əbdülhamidin anası Çərkəz qızı olub. Adını mən çəkmirəm adam kimdir. O səhv salır Əbdülhəkamidlə Əbdülhəmidi. Əbdülhəkamid Türkiyənin böyük şairi olub. Türkiyə Tənzimat dövrünün böyük şairlərindən olub və Türkiyəyə yeni əruz növü gətirib. Beyrutədə bir məzarı qalmış, bunun şeiridir. Bunun anası Çərkəz olub həqiqətən. Amma Əbdülhəmidin anasının adı olub, adı yazıblar ki, Trimujqan olub. Əslində Trimujqan deyil, bunu onu da düzəməlli oxuya bilməyiblər, Wikipediyadan oxuyublar. Trimujqan. Əsl adı nə olubsa bildirməyib, bildirilməyib. Amma Hərəmxanda adı dəyişməyə nə var ki? Bunun Əbdülhəmidin anası erməni olub. Bunu biliriz. Və ermənin olduğuna görə də imperiya çöktü. Bu yadınıza qalsın, mən misallar gətirəsəyəm sizə. Hətta biri də yazıb ki, bunu haradan oxumaq olar bu faktı. Mən sizə deyim, mən çox istəyərdim ki, bu hər birinizin evində olsun. Bu kitab çox qiymətli kitabdır, az tirajla çıxır. Bunu tapın və oxuyun. Mikhail Menşikov, Nasionalni imperiya, səhifə 232. Burada Əbdülhəmid haqqında çox gözəl yazılıb. Anası kim olub, necə olub, nə tər olub, yazılıb bu. İkinci kitab, Lord Kingris, Rasivet Upadıq Asmansk İmperiya, səhifə 627. Burada da yazılıb ki, Əbdülhəmidin anası erməni olub. İndi oxumamışsınız, siz savadınız buna imkan verməyib, çox xahiş edirəm, mənimlə mübahisə eləməyin. Çünki mən nə deyirəm sizə ki, nədir izah edirəm sən, bu hamısı arxiv materiallarıdır. Mən hər bir məsələni arxivdən götürürəm, arxivdən oxuyuram. Təsəvvür edin ki, mən hər hansı bir ölkəyə gedəndə, 2 günlük, 3 günlük də gedəndə dünyanın müxtəlif, necə deyərlər, ölkələrin diplomatları mənə əlaqəm var. Demək olar bir 60-70% ilə. Onlar müxtəlif böyük vəzifələrdədirlər hal-hazırda. Mən gedən kimi dərhal mənə şərait yaradırlar, mən düşürəm arxivi, arxivdən öyrənirəm lazım olan materialları. Və arxiv elə bir yerdir ki, burada vərəqlə, qələmlə, telefonla, fotoaparata düşmək olmur. Mən gəlib nə oxuyuramsa, 40-45 dəqiqə ərzində çox qalmaq da olmur, hava şəraiti imkan vermir. Dərhal çıxıram çölə, bütün nə oxuduqlarımı, öyrəndiklərimi gəlib yazıram bir vərəqə. Ona görə lazım deyil bilmədiyiniz məsələni demək və qabartmaq və bir daha öz savadsızlığınızı nümayiş etdirmək. Bilirsiniz, bu yazılmamış qanundur. Ölkə kritik vəziyyətə düşəndə bütün qan qarışığı olanları, xüsusilə müharibə şəraitində olduğumuz bir ölkənin nümayəndələrlə qan qarışığı olanları dərhal uzaqlaşdırmaq lazımdır. Bu yazılmamış qanundur. Məsələn, təsəvvür edin ki, 1923-cü ildə Atatürk hakimiyyətə gələndə bir ay ərzində kimin həyat yoldaşı erməni idi, rumlu idi, yunan idi, Slavyan mənşəli idi, hamısını vəzifədən azad elətdirdi. Olmaz. Təmizqanlı türk lazımdır. Müəyyən problemlər var. Problemlər həll olunandan sonra bütün bunları yoluna qoymaq olar.
Amma problemlər həll olunana qədər bu vəziyyət imkan vermir. Çinin özündə Mao Zedong, Komünist Partiyasının birinci katibi, gördü ki, Çin get-gedə tənəzzülə uğruyur. Araşdırdı, öyrəndi, gördü ki, 28 nazirdən, 21-dən həyat yoldaşı Rusdur, Belarusdur, Ukraynadır və digər millətdəndərdir. Uzaqlaşdırıblar vəzifədən və Çin tədricən inkişaf yoluna qədəm qoydu. Bilirsiniz, bir ailədə ki, qeyri-millətdən qadın varsa, bu potensial, necə deyərlər, ata evini işləyir. Potensial kəşfiyyatdır bu, mən belə başa düşürəm. Hətta Engels bir dəfə demişdi ki, ailənin mənşəyi və tərkib hissəsi, o kitabı tapın və oxuyun. Orada birbaşa deməsə də dolayısı yolla izah eləyir ki, ermənilər yalnız qadınların gücünə bütün dünya sahib ola bilərlər. Və bunu yaddan çıxartmayın. Çox təəssüf ki, bizlərdə bu cür dürüst, bu cür necədir, birbaşa hədəfinə dəyən sözlərə əhəmiyyət vermirlər. Mən misal gətirmək istəyirəm, bəzi misalları nəzərinizdə olsun. Mən vaxtı ilə Şəhər Partiya Komitəsində işləyəndə rayonun kuratoru idim. Bir rayon, müxtəlif rayonların kuratoru olmuşam. Mən gəldim o zamanki Yasamal, o zamanki Oktyabr, indiki Yasamal rayonunun deməli yoxlamasına gəldim və həmin rayonda Ovçular Cəmiyyətinə. Ovçular Cəmiyyətinin sədrinin ya muavini, Ovçular Cəmiyyətinin sədrinin anası ya anası erməni idi, ya həyat yoldaşı, dəqiq bilmirəm. İndi bu çoxdan hadisəsidir, yadımdan çıxıb. Və mən maraqlandım, gördüm ki, Ovçular Cəmiyyətində, təsəvvür edin ki, birdən-birə üzə çıxdı ki, 82-85% Ovçular Cəmiyyətinin üzv olan ermənidir. Bu, artıq hamısı silahlıdırlar. Təsəvvür edirsiniz? Və bütün silahlar da gedir də Dağlıq Qarabağa o dövrdə. Mən gəldim, bu arada məruzə elədim Şəhər Partiya Komitəsinin birinci katibinə. Onun da həyat yoldaşı Rus idi. Mən bunu izah edim, əhəmiyyət vermədi. Dedim, nə olsun? Burada nə var, nə bir problem var ki? Hər şey, hər bir kiçik şeyə fikir vermək lazımdır. Hal-hazırdır, elə bir vəziyyətliyik ki, bugün biz. Daha sonra mən rayon başçısı olanda İcra Komitəsinin sədri olmuşam vaxtı ilə. Mənə xəbər gəldi, çatdı ki, bir akuşerka, akuşerka bilməm nədir Azərbaycan dilində, bir akuşerka, deməli, Bayılda, Krupskaya'da doğum evində işləyir. Sakit, fağır bir qadındır, çox gözəl, amma erməni idi, əri də Azərbaycanlı idi. Və məndə olan məlumata görə təzə doğulan oğlan uşaqlarının üzr istəyirəm ifadəmə görə cinsiyyət üzvünü sıxıb, axtalayıb, sonra palataya ötürülmüş. Mən həmin məlumatı əldə edən kim gəlib qadını mən öldürə də bilərdim. Təsəvvür edirsiniz? Və o dövr ki, Azərbaycanın Təhlükəsizlik Komitəsinin sədri, milliyyəti bilinməyən, indiki o millətin bilmirəm nə kimdir, Vaqif Hüseynov. O qadını uzaqlaşdırdı. Təsəvvür edirsiniz, hər bir kişi şeyə fikir vermək lazım idi. Mən deyə bilərdim ki, nə olsun, akuşerkada işləyirdi. Amma hər bir kiçik məsələ böyüyüb sonradan böyük bir məsələyə çevrilir, problemə çevrilir. Amma bu vaxtlar, o vaxtlar idi ki, Ermənistanın körək, bulka məmulatı zavodunda işləyən bir kişini işdən çıxartdılar. Ona görə ki, bu kişinin həyat yoldaşı, daha doğrusu qaynanası Azərbaycanlı idi. Qaynanasının da atası erməni idi. Və bu adamda 5% Azərbaycanlı qanı yox idi. Amma şübhələndilər, dərhal uzaqlaşdırdılar. Hər şeyə fikir verirlər, biz ona fikir vermirik. Hər şeyi qulaq ardına vururuq. Bax, götürək ki, yenə mən deyirəm, bu yazılmamış qanundur. Amma bizdə nəsə bu qanuna çox belə gözəl əməl olunur. Nə olar qeyri-millətdən olanda, nə olar həyat yoldaşı, Rus olanda, Yahudi olanda. Təsəvvür edin ki, bizim Xarici İşlər Nazirinin anası qeyri-millətdəndir. Bu qan qarışıq olan adamdır. Bu yol verilməzdi. Bizim vaxtilə təhlükəsizlik nazirimizin anası qeyri-millətdən idi. Millətin təhlükəsizliyi, millətin təhlükəsizliyini necə qoruya bilər bu adam? Bunu mən dəfələrlə demişəm, dəfələrlə də yazıram, dəfələrlə də müxtəlif yerlərdə mən deyirəm, əhəmiyyət verən olmur. Və nəticəsi belə oldu ki, gəldi çıxdı, Mahmudovun məsələsi çıxdı, ucaq ki, nə işlərlə məşğul imiş.
Və inandırım sizi, bütün qan qarışıq olanlar vaxt gələsidir ki, kim ki bunları təyin eləyib, deputat mı deyim, nazir mi deyim, nazir mavir mi deyim, nə, hamısı cavab verəsidirlər. Amma təəssüflə ki, çox gec olasıdır bu. Hələ ayrılmamışıq biz. Götürək İsrail'i. İsrail dünyada 36 din var. 36 dindən 32-si, demək olar ki, ölü dindir, fəaliyyət göstərmir. Bunun 4-ü fəaliyyət göstərir. Yahudilər cəmisi 16-18 milyondur. Müsəlmanlar 1 milyard 750 milyon, 800 milyon civarındadır. Bunu gizlədildə bu rəqəmi. Xristiyanlar, müsəlmanlardan azdırlar. 1 milyard, yarım milyard 600 milyon. 3 milyarddan bir qədər artıda buddistlərdirlər. Amma bu 16 milyon, 18 milyon bütün dünya meydan oxuyur. Nəyə görə? Bunların həm yazılmış və həm yazılmamış qanunları var. Həm yazılmış, həm yazılmamış. Bunlarda 5 kəşfiyyat orqanı var. Təsəvvür edirsiniz? 5 kəşfiyyat orqanından birincisi daxili kəşfiyyat, ikincisi xarici kəşfiyyat, üçüncüsü xaricdə olan agenturlu şəbəkə, dördüncüsü hərbi kəşfiyyat, beşincisi qara kəşfiyyat. Hansı ki, bu qara kəşfiyyat bilinmir. Bu qara kəşfiyyat bütün necə deyilər, dünyaya nəzarət edirlər. Heç bir yerdə İsrailin əleyhinə bir iş görülməsin. Təsəvvür edin ki, 47-48-ci ildə, mən bilən 48 noyabr ayında Fələstindən torpaq alındı və bu torpağın nəticəsində gündən günə də inkişaf olundu. Bu saat Azərbaycan boydadır bunların əraziləri. Dəqiq bilmirəm, bəlkə ondan da böyükdür. Və İsrailin özündə hər bir sahədə nə işlə işləyirsə məşğul ola bilərsən. Bizneslə də, sənaye ilə də, tikinti ilə də, onsuz da qara kəşfiyyat nəzarət eləyir. Amma mühüm dövlət idarələrində, nazirliklərdə, heç birində qeyri-millət işləyə bilməz, qeyri-millət ola bilməz. Ona görə də İsrail bugün dünyaya meydan oxuyur, öz millətçiliklərinə görə. Siz eşitmişsinizmi indi ki, bir adam Yahudi dinini qəbul edəsin? İşlərə bilməzsiniz. Qəbul edən yoxdur, Yahudilər qəbul edəmirlər. Müsəlman xristiyanlığı qəbul edir, xristiyan İslamı qəbul edir, bu ola bilər. Amma İsrail, Yahudilər bunu qəbul edəmirlər. Hamınız yəqin eşitmişsiniz Bismarckın kim olmasını. Bismarck deməli, əvvəl hərb sahəsində işləyir. Özün dediyinə görə, özün memuarı yazıb, xatirələrində yazıb ki, Bismarck əvvəl hərb sahəsində işləyirdi və görür ki, hərb sahəsində çalışan bütün adamlar, bütün hərbçilər hamısı deməli, ya polyaklardılar, ya belçikalıdırlar, qeyri-millətdəndirlər. Alman yoxdur, çox az da Alman. Və bunlar ölkəni müdafiə edə bilməzlər. Bu müraciət elədi Karola, əhəmiyyət verin olmadı. Bir müddət işsiz qaldı, sonra gəldi bu Xarici İşlər Nazirliyi sahəsinə keçdi. Orada eyni məktubu yenə müraciətlə yazdı Karola. Ki, təsəvvür eləyirsiniz ki, Xarici İşlər Nazirliyində qeyri, bizim indiki vəziyyətimiz, indiki şəraitdə qeyri-millət ola bilməz, işləyə bilməz. Çünki bunun ürəyi öz ölkəsi ilə döyünəsidir. Qan qarışığı var. Təsəvvür eləyəm və elə oldu ki, bunu Karol qəbul elədi və bu Karol öz sözlərini dedi, izah edir və Karolun çox xoşuna gəldi və Karol bunu təyin elədi. Bu dedi ki, Karoldan tələb elədi ki, məni sən göndərməlisən Frankfurt Main Seyminə səfir və gedir orada. Mən bəzi şərhləri oxuyuram, o şərhlərdə çox belə, necə deyərlər, sözlər yazılır, hiss olunur ki, ürəklər yanır millətdən ötürü, vətəndən ötürü, hiss olunur bu. Amma təsəvvür eləyin, əgər bugün biz bu yazılmış qanuna əməl eləməsək, bizi nələr gözləyirsiniz, bilirsiniz. Vəziyyət kritikdir, həqiqətən kritik vəziyyət. Mən demirəm ki, qeyri-millətdən olanlar hökmən, necə deyirlər, vətən xainidir, nədirlər? Yox, mən bunu demirəm. Bugün bizdə vəziyyət kritikdir. Biz çıxaq vəziyyətdən, ondan sonra bunların nə dilisi olsun. Bilirsiniz, mən şərhlərə baxıram, şərhlərdə bir məsələ çox nəzər diqqətini cəlb eləyir. Hamı yazır ki, güya ki, mən vəzifə davası edirəm. Yox, kəşkə hamınız mən görən vəzifələri siz də görəsiniz.
Mən çoxlu kürsülər görmüşəm, çoxlu stullar görmüşəm. Mənə ehtiyacım yoxdur. Və məni vəzifəyə indən belə qoymazlar nəyə görə? Mən kimi deyim? Çünki mən heç zaman özümdən bir pillə yuxarıda oturanların sözünə baş üstə sözü deməmişəm. Fikirlərim özümünkü olub. Özümünkünü demişəm mən. Və siz təsəvvür eləyin, mənə bir qədər ağır gəlmir, yox, əhəmiyyət vermirəm, sadəcə olaraq bir məsələni demək istəyirəm sizə. Məndən əvvəl, deməli, mən Birləşmiş Millətlər Təşkilatında işləyəndə, məndən əvvəl ora bir qadın təhkim olunmuşdu Almanya, Azərbaycanın Almaniyadakı səfirliyindən. Bu qadın əri erməni idi, anası erməni idi, familiyası Manukyan idi. Bu gedəndə heç bir adam bir söz demədi. Amma elə ki, Bəxtiyar Vahabzadanın oğlu, yəni mən təyin olundum ora, dərhal siz dediniz ki, Bəxtiyar Vahabzadanın oğlu səfir getdi. Mən bilmirəm, mən vətən xaini çıxmışam, yoxsa atam vətən xaini, mən başa düşə bilmirəm. Sonra, bilirsiniz, Mamedyarov öz dilini bilməyən, hansı ki, çox gözəl üz ağardır hər dəfə danışında Azərbaycan dilində, o təyin olunanda biriniz söz demədiniz. Amma mən ağzımı açıb danışan kim, dərhal deyirsiniz ki, mən vəzifə davası eləyirəm. Bilirsiniz, biraz pis çıxmasın. Mənim səviyyəmə o şərh yazanlar ki, var ki, hansı ki, deyirlər ki, mən vəzifə davası eləyirəm, onların çatmasına bir iki əsr vaxt lazımdır. Mən görürəm vəzifələri, mən görürəm kresulları, sadə millətə ayırtmaq istəyirəm mən. Mən başa salıram, siz mənim fikirlərimi başqa səmtə yönəldirsiniz. Və onu bilmək istəyirəm. Nəyə görə qeyri-millətdən olan, gəlib ola bilir, necə deyirlər, Təhlükəsizlik Nazirliyinə baxır, ondan sonra Xarici İşlər Nazirliyinə, bir saat da olsun dərs deməyən adam, deməli, akademik saatin olduğunu bilməyən adam gəlsin, təyin olunur, onlara hər şey olur. Amma mən sözümü deyəndə, deyir ki, mən vəzifə davası eləyəm. Mən vəzifə davası eləmirəm. Ona görə ki, mən görən vəzifələri, necə deyim, onlar bəlkə hindi-hindi görürlər. Mən haralarda işləməmişəm. Mən yenə deyirəm, istədiyim vaxt, istədiyim zaman, istədiyim dəqiqə mən Türkiyədə atamın adını daşıyan ali məktəblərdən birinə gedib ən aşağısı kafedra müdürü işləyə bilərəm. 8-10 min euro ola bilərəm. Bu bir mənalıdır. Deməli, siz ancaq fikirləşirsiniz ki, kimsə vətən haqqında danışırsa, deməli, vəzifə düşündürür bunu. Yəqin, özünüz belə düşünürsünüz siz. Əgər mən nəsə deyirəmsə, nəsə ayıltmaq istəyirəmsə sizi, ürəyim ağrıyır mənim ki, nəyə görə biz bu vəziyyətliyik? Axı, mən çalışıram ki, bir yana çıxaq, pis vəziyyətliyik biz. Nəyə görə xaricdən gələn burada, xaricdən gələn bir mühəndis və kimsə dəvət olunur, gəlir, yüksək maaş alır. Mənim və Azərbaycanlılarımı iş yoxdur. Qul bazarları dolu dağızına qədər. Mən bunu demək istəyirəm. Amma siz mənə deyirəm, başqa səmtə yönəldirsiniz. Bilirsiniz, üzr istəyirəm, mən vaxtı ilə İsveçiyada oxuyan, işləyəndə bir iş üzərində çalışırdım. İsveçiyada təhsil alan Azərbaycanlılar barəsində nəsə yazmaq istəyirdim. Və izə düşdüm, gəldim, çıxdım, deməli, Sürix Universitetinə. Sürix Universitetində 4-5 Azərbaycanlı təhsil alıb. Bunlardan biri də mənim qulağımı cırmaqladı, bunların familiyası. Bu kim ola, kim ola? Ağazada Nəsrullah. Bu oxuyub Sürix Universitetinin tibb fakültəsində, patanatom şöbəsində. Patanatom yəni ölü yaran deməkdir. Nəsə mən ilə gəldi bu Şeyx Nəsrullahdır. Ağazada Nəsrullah. Naxçıvandan gəlib, Naxçıvanlı olub, oradan gəlib təhsilini aldım və maraqlandım, izə düşdüm, sonra iz itdi. Mənə belə gəlir ki, müsibətli bədbəxt cavanlarımız, Müsibəti Fəxrəddin, Bəxsiz Cavan, ondan sonra Kefli İskəndər, hamısı təhsillərini alıblar Sarbonada, Peterburqda, Avropada, oxuyub gəliblər. Milləti başa salmaq istəyiblər, millət ayılmayıb. Onda intihara üstüblər, intihar eləyiblər. Kefli İskəndər də içkiyə qurşanıb. Şeyx Nəsrullah da gəlib, mən neyniyim, nətər ilə millətə ayıldım. Yəqin ki, çalışıb, ayılda bilməyib. Onda başlayıb millət təhqir eləməyə ki, bəlkə təhqirdən ayılsın millət. Millət onda da ayılmayıb. Xahiş edirəm, mən düzüm başa düşür. Mən deyəndə ki, millət bu saat bu vəziyyətdədir. İşsizlik, bəli, 4 milyon, 4 milyon yarım adam tərk edib gedib Respublikanı, işsizlik baş alıb gedir. Cavanlarımız nə vəziyyətdədir? Deyirlər, mən vəzifə davası eləyirəm. Mən üzr istəyirəm, sözüm yoxdur. Mən çalışıram ki, ayıldım. Başa salın. Amma başqa səmtə yönəldirsin. Bəzi trollar var, indi 500 manata görə bunlar
analarını da satarlar. Ona mən bir söz demirəm, amma da nə deyim vallahi. Sağ olun, gecəniz xeyirə qalsın.